Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən ticarət obyektlərində keçirilən reydlər zamanı antisanitar şəraitdə süni bal istehsal edən müəssisə aşkarlanıb. Xırdalan şəhərində aşkarlanmış İsmailov Varif Orucoğluna məxsus evdə Daşkəsən balı əmtəyi nişanı altında saxta bal məhsulunun qablaşdırılması müəyyən olunub. Agentliyin əməkdaşları tərəfindən söz gedən ünvana baxış keçirilib. Baxış zamanı bal məhsullarının sanitariya norma və qaydalarına, gigiyena tələblərinə əməl olunmadan yaşayış evinin həyətində qablaşdırılaraq satışa çıxarıldığı müəyyən edilib. Yoxlama aparılır və yoxlama zamanı, belə deyək ki, monitorlar zamanı biz ticari şəbəkələrindən həm məhsullardan nümunə götürmüşdük və sınav nəticələrinə əsasən həm məhsulların belə deyək ki, saxta bal olduğu, əsl bal olmadığı müəyyən edilmişdir sınav nəticələrinə əsasən. Hazırda bu ilə bağlı yerində reyd aparılır və gördüyünüz apardığımız reyd zamanında məhsələ sanitar gigiyen rejiminin gözlənilməməsi, həmçinin də əməkdaşlarımız tərəfindən aparılan yoxlama zamanı belə deyək ki, balın saxtalaşdırılması üçün, keyfiyyətin aşağı salınması üçün müəyyən qatıqlardan, şəkər tozundan və s. istifadə edilib. Qanunvericiliyin və texniki hüququ normativ aktlarının tələblərinə uyğun olaraq emal sahəsinin fəaliyyəti məhdudlaşdırılıb. Hazırda araşdırmalar davam etdirilir. Müəyyən olunub ki, sizin bağ mövcud standartların tələblərinə uyğun deyil. Bu sizin bağ belə? Bu bizimdir. Onun üstündə qoda. Eyni məhsuldan laborator müayinələr aparılır və laborator müayinələrinin nəticəsində də və ən əsası da ondan ibarətdir ki, həmin qeyd olunan məhsullar daima olaraq baytarlıq müayinəsinə cəlb olunmalıdır. Aşkarlanan balın tərkibində, həqiqi balın tərkibində diastaza olmalıdır. Bizim laborator analizlərinin cavablarına əsasən diastaza tapılmamışdır balın tərkibində. Bu da balın həqiqi bal olmadığına dəlalət edir. Bu qazana şəkər tozu və başqa ingredientlər daxil edilərək bir kütlə alınır. Həmin kütləni də belə deyək, həqiqi bal adı altında satışa çıxarırlar. İstehlakçılar bilməlidirlər ki, bu heyvan mənşəli məhsulları alarkən, bal məhsulları alarkən istehlakçılar həmin məhsulun baytarlıq nəzarətindən keçməsi barədə baytarlıq sənədlərini, baytarlıq araşdırmalarını tələb etməlidirlər. Həmçinin bu sahədə fəaliyyət göstərən sahibkarlıq subyektləri də mütləq şəkildə baytarlıq nəzarətindən məhsullarını təqdim etməli, baytarlıq nəzarətindən keçdikdən sonra satışa verməli. Əlavə olaraq bildirək ki, əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin edilməsi istiqamətində ardıcıl tədbirlər davam etdirilir.